Görürsünüz ki, Malmö şəhərində bu şəraitdə insanlar açıq hava şəraitində yaşamağa məhkumdular və onlara belə deyək, İsveç dövlətinin göstərdiyi yardımlar kifayət etmir ki, özləri üçün normal şərait qursunlar. Və kasıbların yaşadığı normal şəraiti olan mənzillərdən də biri məhz bu barakadır. Təbii ki, bizi içəri buraxmadılar və bildirdilər ki, biz istəmirik ki, dünyada yaşayan insanlar, o cümlədən Azərbaycanlılar bizim yaşadığımız bu şəraiti görsünlər. İsveç'te zibilxana. Bak, bu zibilxananın binasıdır. Astevi. Bak, buranı da oxuya bilərsən. Milyon rum. Zibilxana necə açılır? Heydər Əliyev prospektində otellər belə açılır. İndi gör, hara təmizlik. Bizim zibilxana yoxsa Heydər Əliyev prospekti. Bak, bura zibilxanadır. Gördün? Astevi. Bura elə bil Neftçalanın ən ucqar kəndlərindən birinin yeridir. Və zibilə gör nə atacam indi mən. Zibilə nə atmaq haqqında da burada qayda qanundan yazıb. Hansı şeyi, zibili hansı qutuya atmaq lazımdır. Və hansı zibil həftənin neçənci günü gəlib götürüləcək. Bax, buraya bunlar gedəcək. Və zibilə atacağım şeylərə bax. Futbolkalar, qəşəng, təzə-təzə. Bəli. Hə, bax, xalça. Azərbaycanda bu xalçanı heç kim atmazdı, cehizli qoyardı. Zibilə atıblar. Bax, burada paketlər var. Götürüb zibilləri hətta bu paketlərə qoyub, paketləri açın. Bax, Azərbaycanda bu paket səncə bura qoyulardı. Bax, bu paketlər zibilxanadadır. Görürsünüz. Və saysız hesabsız. Bu paketləri Azərbaycanda pulsuz harasa qoyardılar. Yazılıb sadəcə. Yemək şeylərini alma kötüyünü, nə bilim, hər kəs. Bax, Göteborg ştat tərəfindən. Hamısı qəşəng səliqə ilə qoyulub. Astevi, sən çox düz şeylər çəkirsən. Bəli, bax, burada zibil qablardır, kağız atmaq üçün. Yəni, mən sənin o reportajına baxandan sonra utandım, xəcələt çəkdim. Məcbur oldum ki, bu şeyi çəkim. Poşetdə qoyub atmaq olmaz. Bu kağız qoyublar oraya, gördünüz? Bax, kağızlar orada. Götürüb atmalısın qəşəng səliqə ilə. Hər tərəfdə də məlumatlar yazılıb. Hansı qutuya nə atmaq lazımdır. Azərbaycanda hələ belə, bu da qapıyı açmaq üçün kilitdir. Bu zibilxana. Zibillik dediyin yer. Bir də uzaqdan götürüm zibilxananı. Astevi elə bilər ki, bura restoran zaddır. Yox, bu restoran deyil. Bu zibilxanadır. Bizim məhəllənin zibilxanası. Hər məhəllədə var. Bax, bir də oradadır zibilxananın. O deyil, midanın o başında. Bir də burada. Hə, əgər kiçik bir paketin varsa, yorulmadan gətirib buradan da ata bilərsən. Tutursan bura, qapı açılır. Hə, zibilə atırsan, bax, buradan içəri ata bilərsən. Bu bizim zibilxana. Yəni, İsveçin zibilxanası. Hə, zibilxana bir də uzaqdan götürək. Qoy, ayıb olmasın. Hə. Göründüyü kimi İsveçin zibilxanası. Astevinin zibilxanası deyək.